Gəncədə Ümummilli Lider Heydər Əliyevin 95 illik yubileyinə həsr olunan 2-ci Milli Sənaye Mühəndisliyi Forumu keçirilib. Forum Azərbaycan Texnologiya Universiteti, Lean Consulting şirkəti və Bakı Mühəndisliyi Universitetinin birgə təşkilatçılığı ilə baş tutub. Ölkəmizin bir çox aparıcı sənaye müəssisəsinin, elm və ali təhsil ocaqlarının nümayəndələrinin, eləcə də xarici ölkə müəssisələrinin iştirakı ilə keçirilən forum Heydər Əliyev və Azərbaycan sənayesi adlı video çarxı nümayişi ilə başlanılıb. Milli sənayemiz üçün kadr hazırlayan yeganə təhsil ocağı olan Azərbaycan Texnologiya Universitetində universitet sənaye əlaqələrinin ən effektiv modeli seçilib. Bu da həm sənaye müəssisələrinin işinin səmərəliyini artırmağa, həm də ali təhsil müəssisəsi kadr hazırlığının keyfiyyətini yüksəltməyə xidmət edir. Ölkədə çoxlu investisiyalar yatırır, həm daxili investisiya, həm xarici investisiyalar yatırır və texnologiyaların son nailiyyəti olan elmi son nailiyyətlərin avadanlıqları Azərbaycana gətirir. Təbii ki, bu texnologiyaların, bu avadanlıqların idarə olunmasının, rəqabət qabiliyyəti, məhsul istehsalçımızın yüksək savadlı kadrlara ehtiyac var və o cümlədən mühəndis kadrlara ehtiyac var. Bu keçirilən forum çox əhəmiyyətlidir. Ölkədə sənayenin texnologiyalar əsasında və elmi əsaslarla inkişaf etdirilməsi məhz ümumilli lider Heydər Əliyevin adı ilə bağlıdır. Yeni sənaye sahələrinin yaradılması, neft-kimya sənayesinin modernləşdirilməsi dahi şəxsiyyətin adı ilə bağlıdır. Hazırlanan kadrların formalaşmasında universitetlə bərabər sənaye məsələləri də iştirak etsin və tələbələrimizin, magistrlərimizin yüksək səviyyəli mütəxəssis olması üçün onların istehsalat, tədris təcrübələri bilavasitə sənaye məsələlərində keçirilsin və bunun effektini biz artıq aydın görürük. Forumda xarici ölkə mütəxəssisləri də mövzu ətrafında çıxışlar eləyib, fikir mübadiləsi aparılıb. Bu konferansın önəmli tərəfi ondan ibarətdir ki, öyrədənlər, öyrənənlər və bu sahədə elmi fəaliyyət göstərənlər bir araya gəlib, aktual məsələləri müzakirə edir, təcrübə mübadiləsi aparırlar, müzakirə edilən mövzu aktuallığını qoruyur və belə konferanslarda bir çox ölkələrin, alimlərinin bir yerdə olması müzakirə edilən məsələləri hər tərəfli təhlil etməyə imkan qazandırır. Forumda Azərbaycan Texnologiya Universiteti ilə Sahibkarlar Konfederasiyası, Kiçik və Orta Sahibkarlığın İnkişafı Agentliyi və Azərbaycan Milli Elmlər Akademiyası Yüksək Texnologiyalar Parkı arasında əməkdaşlıq memorandumları imzalanıb. Fidan Muradlı, Elnur Vahidoğlu, Emin Məmmədzadə, Gəncə.